TV kanalının aparıcıları mükafatlandırıldı. Azerbaycan Milli Mətbuatının 137 illiyinde ATV kanalının 3 aparıcısı mükafatlandırıldı. Günay Firudin kızı, Xoşqədəm Hidayət kızı ve Samirə Mustafayeva. Sözü ki, hamı bize bakacak yəqin ki, akşam sırada çok insanlar var. Ve onlar da işidir. Təbrik edirik bütün həmkarlarımızı, mətbuat işçilerini. Təşəkkür edirəm diqqətinizə görə. Çok sağ ol Günay, buyur. Bu sən Orli servisindən gündəsdir. Teşekkür ederim. Çok minnettarım size. Məhz bak bu peşenin adını şərəflə daşıyanları təbrik edirəm. Peşeni sevənləri də təbrik edirəm.